Rusiya ordusunun yeniden silahlanmasının sürətli tempi səbəbindən Avropa Birliği'nin Ukrayna silahlı qüvvələrini lazımı miqdarda texnika ilə təmin etməyə vaxtı yoxdur. Bu barədə Fransanın Les Echos qazeti yazıb. Avropa paytaxtlarında biraz panika hissi olunur. Aydın idi ki, Ukraynaya ilkin fövqəladə yardım yenidən strukturlaşdırılmalı və daha dayanıqlı, uzunmüddətli əsaslara qoyulmalıdır. Lakin nəzərə alsaq ki, Rusiyanın yenidən silahlanması gözlənildiyindən daha sürətlə gedir, keçid dövrü üçün müəyyən edilmiş vaxt çərçivəsini azaltmaq lazımdır, məqalədə bildirilib. Qeyd olunub ki, Avropanın silah istehsalını artırmaq səyləri xaotik və qeyri-müntəzəm olaraq qalır və ABŞ Kiyevi dəstəkləməkdən imtina edərsə, bu ciddi nəticələrə səbəb ola bilər.